11. əsrin ortalarında Gəncədə doğan Nizami Günəşi dünya poeziyasına bir rəng verib şıxlandırdı. Yeni düşüncə tərzi yaratdı. Nizami fars dilli ədəbiyyata canlı danışıq dilini gətirmişdir. 800 nəfər tarixə düşmüş şair, bəli, dünya tanıyan Nizami-ni təqdim edir. İtalyanlar, ingilislər belə Nizami-dən bəhrələniblər. Bilirsiniz, Nizami-nin yaradıcılıq xüsusiyyətləri həddindən artıq öz məkanına sığmadı.